sevgilim. Sevgilim, ben öləndə bir küncdə xısın ağlayacaqsınmı sən? Kimin xarabasında bir damla yaşa dönüb düşəcəyim gözündən? Ağla, qurbanım, ağla. Ağla, heyran, ağla. Evdə qonaqlar olsa çıxıb eşikdə ağla. Gözlər gecə düşəndə yorğanı döşəkdə ağla. Asım aləmin sözünü bir zəkərə de, Vaqif ölməliydi. Gəl öldün haq yerə, sevgilim. Mən öləndə, soraq sənə gələndə, düşmən gözü güləndə, ağla olanı, ağla, ağla. Ağla, mən ölüm, ağla.